Rus işğalçıları döyüş bölgəsinə qayıtmamaq üçün özlərini bilərəkdən şikəst edirlər. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Kəşfiyyat Baş İdarəsi məlumat yayıb. Kəşfiyyat məlumatlarına görə, martın 7-sində yaralı rus hərbçilərinin olduğu 2 paz avtobusu Novoyadar Poliklinikasından Luganska göndərilib. Onların əksəriyyəti ayağından yaralanıb. Həkimlərin fikrincə, bu xəsarətlərin ən çox ehtimal olunan səbəbi döyüş bölgəsinə qayıtmamaq üçün özünə zərər verməkdir.